Mayın 7-sində Bakıda modul tipli 2 xəstəxana kompleksinin açılışı olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva modul tipli xəstəxana kompleksinin açılışında iştirak ediblər. Dövlətimizin başçısına və birinci xanıma tibb müəssisəsində yaradılan şərait barədə məlumat verildi. Koronavirus pandemiyasının ölkəmizdə yayılmasının qarşısının alınması, bu virusa yoluxanların müalicəsinin yüksək səviyyədə təşkili, onların tezliklə sağalması istiqamətində görülən işlər birbaşa Prezident İlham Əliyevin nəzarətindədir. Virusun yayılmağa başladığı dövrdən dövlətimizin başçısının tapşırığına əsasən zəruri qabaqlayıcı profilaktik və təxirəsalınmaz tədbirlər görüldü. Təsadüfi deyil ki, COVID-19 ilə bağlı Azərbaycanda görülən işləri Ümumdünya Səhiyyə Təşkilatı bugün nümunə kimi göstərir. Bu istiqamətdə görülən kompleks işlər çərçivəsində Prezident İlham Əliyevin təşəbbüsü ilə modul tipli 10 yeni xəstəxananın tikintisinin xüsusi əhəmiyyəti var. Bu, tətbiq olunan xüsusi karantin rejimi dövründə ölkənin səhiyyə sisteminin indiyədək görünməmiş bu qlobal çağırışa və arta biləcək xəstə sayına tab gətirməsi üçün mövcud xəstəxanaların infeksion çarpayı fondunun artırılması baxımından müstəsna rol oynayır. Hazırda ölkə ərazisində ümumilikdə modul tipli daha 9 xəstəxana kompleksinin quraşdırılması aparılır. Onlardan daha biri Bakıda, digərləri isə Gəncə, Sumqayıt, Abşeron, Şəki, İsmayıllı, Qəbələ, Qobustan və Şamaxıda quraşdırılacaq. Modul tipli xəstəxanaların istifadəyə verilməsi nəticəsində ölkəmizin səhiyyə sisteminin əlavə 2000 çarpaylıq ehtiyatı yaranacaq. Paytaxtda istifadəyə verilən modul tipli ilk xəstəxana kompleksinin tikinti və quraşdırma işləri 3 həftə ərzində tamamlanıb. Sahəsi 3000 kvadrat metr olan bu kompleks bir saylı kliniki tibb mərkəzinin nəzdində fəaliyyət göstərəcək. 3 korpusdan ibarət ümumilikdə 100 palatada 200 çarpayı yeri olan modul tipli xəstəxana kompleksində orta ağır simptomlu infeksion xəstələrin qəbulu və müalicəsi üçün hər tərəfli şərait yaradılıb. Ehtiyac yaranacağı təqdirdə əlavə avadanlıqlar təchiz olunmaqla palataların reanimasiyaya çevrilməsi mümkündür. Kompleks bütün zəruri avadanlıq və sistemlə təchiz olunub. Burada quraşdırılan xüsusi havalandırma sistemi havanı ventilyasiya qurğusu ilə təmizlədikdən sonra palatalara ötürür. May ayı ərzində modul tipli daha 5 xəstəxana kompleksinin, iyun ayının ortalarına dək isə digər 4 kompleksin istifadəyə verilməsi nəzərdə tutulub. Bu komplekslərin müəyyən edilən şəhər və rayonlardakı mövcud xəstəxanaların yaxınlığında quraşdırılaraq onlara təhkim edilməsi nəzərdə tutulur ki, bu da koronavirus xəstələrinin lazımı tibbi xidmətlərlə əhatə olunması üçün vahid idarə etməni və tibbi koordinasiyanı təmin edəcək. Modul tipli yardımcı xəstəxana korpuslarının mühüm üstünlükləri var. Belə ki, qısa müddət ərzində sadə beton bünövrü üzərində quraşdırılan bu tikililər pandemiya ilə mübarizə başa çatdıqdan sonra, yəni zərurət olmadıqda tezliklə və asanlıqla digər sahələrə köçürülə və başqa məqsədlər üçün də istifadə edilə bilər. Modul tipli xəstəxana kompleksi ilə tanışlıqdan sonra dövlətimizin başçısı və birinci xanım tibb işçiləri ilə görüşdülər. Salam əleyküm. Bugün biz yeni modul tipli xəstəxananın açılışını qeyd edirik. Bu çox əlamətdar hadisədir. Hər bir xəstəxananın açılışı əlamətdar hadisədir. Nəzərə alsaq ki, son illərdə, son 16 il ərzində ölkəmizdə 700-dən çox səhiyyə ocağı tikilib və ya əsaslı təmir edilib. Təsəvvür etmək çətin deyil ki, nə qədər böyük işlər görülübdür. Və biz hesab edirdik ki, artıq mövcud xəstəxana fondu, xüsusilə müasir xəstəxanaların fəaliyyəti uzun illər ərzində bizim tələbatımızı ödəyəcək. Ancaq koronavirus pandemiyası əlbəttə ki, öz qaydalarını diktə edir. Ona görə yeni xəstəxanaların tikintisi labüddür. Və əlbəttə ki, xəstəxananın tikintisi çox vaxt aparır. Həm layihələndirmə işləri, onun texniki tərəfi, yerin seçilməsi. Və əlbəttə ki, yeni texnologiyalara üstünlük verərək biz hesab edirəm ki, düzgün seçim etdik. Ki, modul tipli, tez bir müddətdə yığılan və ondan sonra sökülə biləcək və başqa yerə daşına biləcək xəstəxanaların tikintisini təmin edək. Və bu haqda mən bir müddət bundan öncə artıq ictimaiyyətə məlumat vermişdim və bugün bu xəstəxananın açılışını qeyd edirik. Cəmi bir ay ərzində 200 çarpaylıq xəstəxana istifadə verilib. Və əlbəttə ki, koronavirusla qarşı mübarizədə bu xəstəxana və bundan sonra tikiləcək xəstəxanalar böyük rol oynayacaq. Belə xəstəxanalardan 10-u nəzərdə tutulur. Ölkəmizin müxtəlif bölgələrində və əlbəttə ki, çarpayı sayının artırılması hər bir ölkədə koronavirusa qarşı mübarizədə xüsusi rol oynayır.
Biz indi bəzi inkişaf etmiş ölkələrin təcrübəsini görürük. Görürük ki, orada çarpayı çatışmamazlığı ucbatından xəstələr vaxtı-vaxtında müalicə ala bilmir. Bir çox koronavirusa yoluxmuş insanlar ümumiyyətcə xəstəxanalara götürülmür. Onlar evlərdə qalırlar və əlbəttə ki, evlərdə onları müalicə etmək, onların vəziyyətini monitoring etmək qeyri-mümkündür. Azərbaycanda bizim koronavirusa qarşı mübarizəmizdə təcrübə hesab edirəm ki, ən mütərəqqi və ən insansevər təcrübədir. Çünki bizim bütün xəstələrimiz xəstəxanalarda yerləşdirilib və həkimlər onlara gecə-gündüz xidmət edirlər. Buna görə bu xəstəxanaların tikintisi əlbəttə ki, gələcək hesablanır. Çünki hal-hazırda mövcud xəstəxana fondu bizim tələbatımızı ödəyir və 20-dən çox dövlət xəstəxanası koronavirus xəstələrinin sərəncamına verilibdir. O cümlədən ən yeni və ən müasir yeni klinika və orada hal-hazırda xəstələr müalicə olunur və 575 çarpaylıq olan xəstəxanada bildiyimə görə hal-hazırda 30-a yaxın xəstə müalicə alır və gələcəyə hesablanmış bu düzgün addımdır. Çünki heç kim bilmir pandemiya nə qədər davam edəcək, heç kim bilmir bunun gələcək mərhələləri nədən ibarət olacaq. Ona görə biz tam hazır olmalıyıq və bizim bütün attığımız addımlar qabaqlayıcı xarakter daşıyır və bu xəstəxananın və bundan sonra 9 buna oxşar xəstəxananın istifadə verilməsi və onların istifadə verilməsi 1-2 ay ərzində nəzərdə tutulur. Bütün bu addımlar qabaqlayıcı xarakter daşıyırdı və məhz buna görə hesab edirəm ki, koronavirusla mübarizədə biz birinci mərhələdə qalib gələ bilmişik. Ancaq mübarizə davam edir. Koronavirus heç bir yerə qeyb olunmuyub, dolaşır və dolaşacaq və bunu hər kəs bilməlidir. Bugün testlərin aparılması istiqamətində də böyük uğurlar var. Adam başına keçirilən testlərin sayına görə Azərbaycan dünya miqyasında qabaqçıl yerlərdədir. Testlərin keçirilməsi üçün yeni laboratoriyalar alınıbdır. Onların sayı 23-ə çatıb və yeni laboratoriyaların yaradılması gündəlikdə duran məsələdir. Bütün lazımı tibbi avadanlıq alınıb və bildiyiniz kimi Prezidentin ehtiyat fondundan tibbi avadanlıqların, ləvazimatların alınması üçün və işi düzgün təşkil etmək üçün 100 milyon manat vəsait ayrılıbdır. Bu birinci tranşdır. Əlavə 150 milyon manat artıq hazır vəziyyətdədir. Lazım olan vaxtda ondan da biz istifadə edəcəyik. Və əlbəttə ki, bütün bu kompleks tədbirlər, testlərin keçirilməsi, xəstəxanaların fəaliyyəti, laboratoriyaların fəaliyyəti və həkimlərin peşəkarlığı, işin düzgün təşkili bizə imkan verdi ki, hal-hazırda biz istədiyimiz kimi az itkilərlə bu vəziyyətdən çıxırıq. Hər bir insanın ölümü böyük faciədir. Onun yaxınları üçün, qohumları üçün və hər bir insanın həyatı bizim üçün qiymətlidir, dəyərlidir. Ancaq dünyada hər şey müqayisədə ölçülür və biz görəndə ki, inkişaf etmiş ölkələrdə yüzlərlə, bəzi hallarda mindən çox insan gündə vəfat edir. Əlbəttə ki, Azərbaycanda bu sahədə görülmüş işlər xüsusi əhmiyyət daşıyır və bunu hər kəs görür. Hətta bizimlə eyni əhalisi olan ölkələrdə artıq uzun müddətdir ki, hər gün yüzlərlə insan vəfat edir. Və bu ölkələrin səhiyyə sistemi həmişə nümunə kimi göstərilirdi bütün dünya üçün, o cümlədən bizim üçün. Ancaq bax, bu böhranlı dövrdə hər kəs gördü ki,
Orada vəziyyət artıq böhranın pik həddinə çatıb. Ona görə əlbəttə ki, müqayisə aparılanda Azərbaycan dövlətinin gördüyü işlər böyük üstünlük təşkil edir. Ancaq biz əsas diqqətimizi vəziyyəti nəzarətdə saxlamaqda görürük və buna birinci mərhələdə nail ola bilmişik. Ona görə kompleks tədbirlərin görülməsi, o cümlədən karantin rejiminin tədricən vəziyyətə uyğun olaraq qüvvə minməsi, onu sərtləşdirilməsi və son günlər ərzində yumşaldılması, bütün bu addımlar ölçülüb biçilmiş addımlardır. Karantin rejimi nə üçün sərtləşdirilirdi? Ona görə ki, bu yoluxma hallarının geniş yayılmasının qarşısını alınması üçün və biz buna nail olduq. Birinci mərhələdə bu virus bizə, əgər belə demək mümkünsə, idxal edilmişdir. Amma ondan sonra daxili yoluxma halları baş vermişdir və dərhal operativ tədbirlər görüldü və məhz sərt karantin qaydalarına görə biz az itkilərlə bu mərhələni başa vurduq. Və görəndə ki, artıq 3 həftə ərzində hər gün sağlanların sayı, yoluxanların sayından xeyli çoxdur, onda biz artıq yumşalma tədbirləri görməyə başladıq. Ancaq əfsuslar olsun ki, bəzi adamlar bunu karantin rejiminin ləğvi kimi qəbul etdilər. Əfsuslar olsun ki, bəzi adamlar karantin rejiminə əməl etmirlər. Yumşalma tədbirləri yalnız bir məqsədi güdürdü ki, insanların öyrəşdiyi həyat tərzi bərpa olunsun müəyyən dərəcədə. Karantin rejiminin yumuşaldılması o demək deyil ki, karantin başa çatır. Xeyr, karantin rejimi mayın 31-nə qədər ən azı qüvvədə olacaq və ondan sonra əgər lazım olarsa uzadılacaq. Ona görə son günlərin mənzərəsi sözün düzü məni çox üzür və narahat edir. Çünki son 2-3 gündə xəstələnlərin sayı sağlanların sayından çoxdur. Və əgər bu dinamika kəskin artarsa, mən bunu açıq demək istəyirəm və hər kəs bunu bilsin. Biz məcbur olub karantin rejimini əvvəlki vəziyyətə gətirəcəyik, vəziyyəti sərtləşdirəcəyik. Qaydaları pozanlara qarşı daha ciddi cəza tədbirləri görüləcək ki, biz vəziyyəti daima nəzərdə saxlayaq. Azərbaycan dövlətinin siyasəti və operativ qərargahın gündəlik bu işlərə rəhbərlik etməsi əsas bir məqsədi güdür ki, biz vətəndaşları qoruyaq, onların həyatını, onların sağlamlığını. Eyni zamanda bu məhdudlaşdırıcı rejim çərçivəsində maksimum insanlara imkan yaradar ki, onlar gündəlik öyrəşdiyi həyat tərzindən çox da uzaqlaşmasın. Ona görə bu yumşaldıcı tədbirləri biz qüvvəyə mindirmişik. Aprelin 27-sindən, ondan sonra mayın 4-dündən daha da yumuşaq rejim qüvvədədir. Ancaq biz nəyi görürük? Onu görürük ki, bəzi məsuliyyətsiz vətəndaşlar heç bir qaydalara əməl etmirlər. Maska taxmırlar, məsafə saxlamırlar. Özlərini aparırlar sanki virus artıq məhv olub. Buna qətiyyən yol vermək olmaz. Ona görə bu adamlara qarşı ciddi tədbirlər görüləcək, hamı bunu bilsin və nəticə çıxartsın. Biz imkan verə bilmərik ki, hansısa məsuliyyətsiz vətəndaşlara görə insanların həyatını risk altına salaq. Qətiyyən mümkün deyil. Ona görə ölkəmizin bəzi bölgələrində indi elə bil ki, bu pandemiyanın yeni mərhələsi başlayır. Xüsusilə Gəncə şəhərində buna çox ciddi yanaşmaq lazımdır. Ona görə indiki karantin rejimində Bakı, Sumqayıt, Abşeron, Gəncə, Lənkəran üçün xüsusi rejim var. Nəyə görə? Çünki bu yerlərdə, bu şəhərlərdə xəstələrin sayı daha çoxdur.
yoluxma halların daha çoxdur. Son günlərdə yoluxanların demək olar ki 30-40-50% Gəncə şəhərinin əgər belə demək mümkünsə hesabına artır. Deməli orada vəziyyət narahatlıq doğurmalıdır. İndi bu araşdırılır. Səbəbi nədir? Və əsas səbəb odur ki, insanların və rəhbər orqanlarının vaxtında tədbirlər görməməsidir. Harda ki vaxtında tədbirlər görülür, harda ki qəbul edilmiş qaydalar icra edilir, orada vəziyyət nəzarət altındadır və biz nəzarəti gücləndirəcəyik. Ona görə karantin rejimi ilə bağlı sərtləşdirici tədbirlər istisna deyil. Bir də demək istəyirəm ki, biz virusla mübarizədə birinci mərhələdə deyə bilərəm ki, qalib gəlmişik. Virus qeyb olmuyor, burada dolaşır və dolaşacaq. Və bunu həkimlər çox yaxşı bilir, mütəxəssislər çox yaxşı bilir. İstərdim ki, vətəndaşlar da bunu bilsinlər və marifləndirmə işləri daha geniş müsət almalıdır. Çünki bəziləri hesab edir ki, bəli, də artıq virus yoxdur, bütün dünya böhran içindədir. Azərbaycan sanki belə də dənizdə olan bir ada kimi, burada hər şey, necə deyirlər, yaxşıdır və yaxşı olacaq. Əlbəttə, o biri ölkələrə nisbətən, bir çox ölkələrə nisbətən yaxşıdır. Ancaq buna mütləq formada yaxşı demək olmaz. Əlbəttə ki, vətəndaşlar şəxsi gigiyenaya riayət etməlidirlər. Bundan sonra hesab edirəm ki, uzun müddət bundan sonra bu bir növ yeni reallıqdır və biz bu reallıqla barışmalıyıq, istəsək də, istəməsək də. Maska taxmaq bir qayda olmalıdır, məsafə saxlamaq bir qayda olmalıdır, sabınla əl yumaq gündə bir neçə dəfə bir qayda olmalıdır. Dezinfeksiya materiallardan, vasitələrdən istifadə etmək. İndi bilirsiniz, biz bəzən özümüzü bir neçə ölkə ilə müqayisə edirik, deyirik ki, bəli, mən də bugün bunu deyirəm. Həqiqətdir ki, bir çox inkişaf etmiş ölkələrdə vəziyyət acınacaqlıdır, böhranlıdır. Və o ölkələr bilmirlər ki, bu böhranla necə bacarsınlar Azərbaycandan fərqli olaraq. Amma digər tərəfdən biz görürük ki, o ölkələrdə, inkişaf etmiş ölkələrdə, məsuliyyət yüksək olan ölkələrdə, nizam-intizam yüksək səviyyədə olan ölkələrdə onlar məsafə saxlayırlar. Baxın, televiziyada biz görürük, arasında növbə var. 1.5-2 metr adamlar arasında məsafə saxlayırlar, maska taxırlar. Amma bizdə məsafə saxlayan var. Lakin istənilən kanalı baxın, elə dünən mən baxmışam. Durublar bankın qabağında, bir-birinin yanında. Maska yox, soruşurlar müxbirlər ki, nə üçün? Elə bil ki, uşaqdırlar, elə bil ki, sən məktəb uşaqlarıdır, min cür bəhanə gətirirlər. Ay yadımdan çıxdı, ay havada maska lazım deyil, ay cibimdədir. Belə şeyə biz dözə bilmərik. Və bu zarafat deyil, bu. Hər kəs bunu çox ciddi qəbul etməlidir. Belə adamlara qarşı ciddi cəza tədbirləri olacaq və bütün adiyyəti orqanlara mən bugün müraciət edərək deyirəm, sərtləşdirin cəza tədbirləri. Biz vətəndaşları qorumalıyıq və hansısa intizamı pozan, məsuliyyətsiz adama görə biz imkan verə bilmərik ki, vətəndaşlarımız ölsün, xəstələnsin. Ona görə bu qaydalara hər kəs riayət etməlidir. Özü də bundan sonra uzun müddət ərzində. Və həkimlər yaxşı bilir, mütəxəssislər yaxşı bilir və geniş ictimaiyyət bilməlidir ki, koronavirusa qarşı mübarizə o vaxt başa çatacaq ki, peyvənd çıxacaq. İndi bütün dünya bu peyvəndi gözləyir və peyvəndin icad edilməsi üzərində bir çox ölkələrdə alimlər işləyir. Peyvənd çıxandan sonra artıq deyə bilərik ki, bəli, artıq biz özümüzü bu virusdan qoruya bilərik. O vaxta qədər virus var və bunu hər kəs bilsin. Ona görə mən hesab edirəm ki, bütün kompleks tədbirlər nəticəsində
ve vatandaşların mesuliyeti ve nizam intizamı neticesinde biz bundan sonra da bu vaziyeti nezaret altında saklayabileceğiz. Çünkü burada mesela ancak devlet kurumlarının faaliyetinden aslı değil. Devlet kurumları ve vatandaş cemiyeti. Vatandaşlar biz bir noktaya vurmalıyız. Biz hemrelik göstermişiz. Birlik göstermişiz. Hemrelliğin tezahürlerinden biri de odur ki hem devlet, hem özel sektör, sahipkarlar, ayrı ayrı adamlar, imkansız adamlara el tuturlar, kömeliği gösterirler. Onları erzak mallarıyla teciz edirler. Benim teşebbüsümle yaratılmış koronavirüsle mübarize fonduna ihaleler verirler. Artık 100 milyon manattan çok vesayet toplanıbdır. Bütün bunlar bizim halkımızın en yüksek hususiyetlerini gösterir. Merhamet, kasıblara dikkat, yardım, birlik, hemrelik. Ama mesuliyet de göstermeli yoksa yok. Nizam, intizam göstermeli yoksa yok. Hele ki müraciət formasında biz bunu dile getiririk. Ama lazım olsa bu mecburi kaydada tedbik edilecek. Hekimler gece gündüz öz hayatını, sağlamlığını, yakınlarının sağlamlığını risk altına koydu. Gece gündüz xidmət edirlər xəstələrə. Və biz həkimlərin fədakarlığını yüksək qiymətləndiririk. Və bir daha Azərbaycan xalqı gördü ki, ən çətin dövrdə, bu pandemiya dövründə aparıcı şəxs, aparıcı adam insanların həyatını qoruyan həkim. Əlbəttə, bütün indi başqa amillərlə bərabər ki, dövlət bütün lazımı tədbirləri görür. Amma son nəticədə xəstəyə müalicə edən, onu həyata qaytaran həkimdir. Və həkimlər gecə gündüz işləyirlər. İnsanları xilas edirlər. Və bütün bu xəstəlikdən canını qurtaran xəstələr, pasiyentlər ilk növbədə həkimlərə minnətdar olmalıdır. Bizim polis əməkdaşları, daxili qoşunların əməkdaşları küçələrdədir gecə gündüz. Həyatını risk altına atırlar, cəmaata başa salmağa çalışırlar. Bütün bunların əməyini bir yerə mi vurmalıdır? Nəyə görə? Kimsə özü üçün hansısa xüsusi imtiyaz yaratmaq istəyir. Və buna gəldikdə də bildirməliyəm ki, bu pandemiya bütün dünyaya göstərdi ki, bu xəstəlik qarşısında hər kəs bərabərdir və heç kimə heç bir imtiyaz göstərilmir və göstərilməyəcək. Bu bizim siyasətimizin əsas hissəsindən biridir ki, qanun aliliyi, bərabərlik daim bərqərar olmalıdır. Ona görə heç kimə heç bir imtiyaz verilməyəcək. Ona görə karantin rejimini pozan, vaxtını hansısa yaşa obyektində keçirmək istəyən adamlara qarşı da onlar müəyyən olunduqda ciddi cəza tədbirləri tətbiq olunur. O cümlədən vəzifəli şəxslərə qarşı. Artıq bir neçəsi cəzalandırıldı karantin rejimini pozduqlarına görə. Eyni zamanda biz əfsuslar olsun ki, bu vəziyyətdə deyə bilərəm ki, milli xainlərin də üzünü gördük. Kasıbın malına, ərzak payına göz dikən xaindir. Bunun başqa adı yoxdur. Bu oğru deyil. Bu, yəni, kiçik bir həcmli cinayət deyil. Heydər Əliyev fondu tərəfindən göndərilən ərzak paylarına sahib çıxmaq istəyən vəzifəli şəxslərin hərəkətində nə demək olar? Ancaq xəyanət. Mən demişəm, bir də demək istəyirəm ki, bir çoxları bu pandemiyanı müharibə adlandırır. Və müharibə əslində göz qabağında, belə olan şəraitdə belə addımlara nə ad vermək olar? Ona görə bu adamların cəzalandırılması qaçılmazdır. Eyni zamanda indiki şəraitdə xüsusilə kasıb
adamların maaşını mənimsəmək, ictimai işlərə cəlb edilən vətəndaşların ödəniş kartlarını götürüb ondan pul çəkmək, bu da xəyanətdir. Və son müddət ərzində həbs olunan icra başçılarının 5-i də bu bəd əməllərdə təqsirləndirilir. Və son həbslər də onu göstərir. Bu icra başçılarının iş otaqlarından, onların yaxınlarının, köməkçilərinin iş otaqlarından yüzlərlə ödəmə kartı çıxır. Yüzlər. Son mənə verilən məlumata görə, son tutulan icra başçısının iş otağından 114 ödəmə kartı çıxır. Bu nədir bu kart? Biz bu kartı veririk özünə iş tapa bilməyənlərə. Əvvəl də verirdik. İndi 30 min, 40 min ildə belə adamları biz cəlb edirdik ictimai işlərə. Hansısa binanın rənglənməsi, yaxud da ki, indi bağçaya onların xidmət etməsi və digər işlərə. Və onlar minimum əmək haqqı səviyyəsində maaş alırlar. Bugün 250 manat. Amma bu, onlara çatacaq kartlar icra başçıları tərəfindən götürülür. Ondan sonra onlara çatacaq o pullar mənimsənilir. Və o kasıb adamlar da işsiz və pulsuz qalır. Bu adi cinayətdirmi? Yox, bu xəyanətdir. Bunun başqa adı yoxdur. Və indiki şəraitdə də bunu davam edirlər. Bu adamlarda vicdan deyilən şey yoxdur. Vicdanı tam itiriblər. Və biz belə ünsürlərə qarşı bundan sonra da amansız mübarizə aparacağıq. Bugün bütün cəmiyyətimizin sağlam qüvvələri bir amal ətrafında birləşib ki, bu vəziyyətdən az itkilərlə çıxaq, insanları qoruyaq, xəstələri sağaldaq, həkimləri qoruyaq ki, onlar insanları qorusunlar, özlərini qorusunlar. Ona görə belə bir vəziyyətdə, belə çirkin addımların atılması tamamilə qəbul edilməzdir və bir də demək istəyirəm ki, bu addımları, bu cinayətləri törədənlər layiqli cəzasını alacaqlar. Mən deyə bilərəm ki, pandemiyadan əlbəttə bizim iqtisadiyyatımız da zərər çəkir və istisna deyil ki, ikinci rübün yekunları o qədər də ürəkçan olmayacaq. Ancaq bu ikinci dərəcəli məsələdir. Birinci dərəcəli məsələ vətəndaşların sağlamlığı. Və biz bilirik ki, əgər biz karantin rejimini bax bu dediyim səbəblərə görə sərtləşdirsək, iqtisadi vəziyyətimizə bunun çox mənfi təsiri olacaqdır. Amma biz buna gedəcəyik. Çünki insanların sağlamlığı birinci yerdədir. Və onların sosial rifahı. Və bu məqsədlə 3.5 milyard manat vəsait ayrıldı. Bu məqsədlə 700 minə yaxın işi itirən vətəndaşın bu sahələrdəki ən çox ziyan çəkib pandemiyadan əmək haqqının əhəmiyyətli hissəsi dövlət tərəfindən verilir. Bu məqsədlə 600 min işsiz, az təminatlı və formal məşğulluqla pul qazanan insanlar dövlət tərəfindən maddi yardımla təmin edilir. Bütün bunu biz görürük ki, vətəndaşların sosial və maddi vəziyyətini sabit saxlayaq. Və bütün bu addımlar əlbəttə ki, beynəlxalq birlik tərəfindən də qiymətləndirilir. Mən bunu demişəm, bir də demək istəyirəm ki, Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanda pandemiya qarşı mübarizə istiqamətində görülmüş tədbirləri yüksək qiymətləndirir, bizi nümunəvi ölkə adlandırıbdır. Və bu həqiqətən də belədir. Azərbaycanda həm ölkə daxilində ilk növbədə bütün lazımı tədbirlər görürük və beynəlxalq müstəvidə də öz sözünü deyirik. Mən deyə bilərəm ki, ondan çox ölkəyə biz yardım eləmişik. Texniki yardım, maliyyə yardımı, təyyarələr göndərmişik, yük təyyarələri o ölkələrə ki, onlar bizə müraciət edib və onların maddi imkanları məhduddur və onların müraciət ediləsi bir başqa ölkə yoxdur. Ondan çox ölkəyə yardım eləmişik və hesab edirəm ki, düz eləmişik.
Çünkü məhz belə günlərdə, belə dövrdə insanların da, ölkələrin də əsl siması üzə çıxır. Yaxşı vəziyyətdə hər kəs hər kəslə dostdur. Hər kəs yaxşı sözlər deyir, beynəlxalq tədbirlərdə çıxışlar edir, necə deyirlər, qarşılıqlı dəstək haqqında danışır. Amma əməldə bunu göstərmək lazımdır, əməldə. Bax, biz o ölkələrdənik ki, əməldə bunu göstəririk. Və pandemiya qarşı qlobal mübarizədə biz birinci ölkələrdən olduq ki, Ümumdünya Səhiyyə Təşkilatına 5 milyon dollar donor iyanəsi verdik. Və bu yaxınlarda artıq qoşulmama hərəkatının sədri kimi əlavə 5 milyon dollar iyanə verdik Ümumdünya Səhiyyə Təşkilatına ki, bizimlə razılaşdırmaqla bu qoşulmama hərəkatına üzv ölkələrə yardım göstərilsin. Və bilirsiniz ki, mənim təşəbbüsümlə iki zirvə görüşü keçirildi. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının zirvə görüşü və qoşulmama hərəkatının zirvə görüşü. Hər iki təsisatda Azərbaycan hal-hazırda sədridir. Və bu təşəbbüs vaxtında və yerində olan təşəbbüsdür. Və demək olar ki, bütün dünya birliyi bunu alqışlayır və Azərbaycanın rolunu qeyd edir. Biz məsəl üçün etməyə də bilərdik. Kimsə bizə bir söz deyəcəkdi? Yox. Kim bizə irad tuta bilərdi ki, bu ağır dövrdə biz bu təşəbbüs irəli sürmək. Amma biz bunu etdik. Çünki biz məsuliyyətli ölkəyik və etibarlı tərəfdaşıq. Və Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının zirvə görüşü dünya miqyasında birinci zirvə görüşüdür. Qoşulmama hərəkatının zirvə görüşü isə 120 ölkəni birləşdirdi. Və onu da bildirməliyəm ki, bu zirvə görüşünə təbrik müraciətlərini BMT Baş Katibi Guterres göndərmişdir. BMT Baş Assambleyasının prezidenti göndərmişdir. Afrika İttifaqının sədri göndərmişdi, Avropa Komissiyasının vitse prezidenti göndərmişdi. Onu da bildirməliyəm ki, qoşulmama hərəkatı ilə Avropa İttifaqı arasında mən bilən bugünə qədər hər hansı bir ciddi təmas olmayıb. Çünki bu iki təsisat fərqli qütblərdə birləşir və bir çox hallarda onların baxışları üst-üstə düşür. Ona görə bu da bir ilkdir. Və əgər ölkələrin sayını biz götürsək, görərik ki, qoşulmama hərəkatında 120 üzv, Avropa İttifaqında 27 üzv, artıq 147 və Afrika İttifaqında 55 üzv fəaliyyət göstərir. Düzdür, onların bəziləri qoşulmama hərəkatının üzvüdür. Buna baxmayaraq, dünya birliyinin mütləq əksəriyyəti Azərbaycanın təşəbbüsü ilə COVID-19-a qarşı vahid platforma formalaşdırır. Və mən tam səmiyyətlə deyə bilərəm, yəni özümüzü tərifləmək üçün yox, sadəcə olaraq həqiqəti dilə gətirmək üçün Azərbaycan dünyanı birləşdirir. Birinci, milli zəmində, yəni ölkə ərazisində bütün görülən işlər, tədbirlər nümunəvi xarakter daşıyır. Sosial-iqtisadi paket adam başına düşən xərclərə görə dünyada bəlkə də birincilər sırasındadır. Beynəlxalq müstəvidə özünü məsuliyyətli üz kimi aparıbdır və yenə də ümumdaxili məhsula görə bizim qədər donor iyanəsi verən olmuyubdur. Düzdür, bəzi ölkələr böyük rəqəmlər bəyan ediblər, amma hanı o vəsait yoxdur. Bizimki isə nəqd verilibdir. Və beynəlxalq təşkilatlar çərçivəsində irəli sürülmüş təşəbbüslər də bir mənalı şəkildə Dünya Birliyi tərəfindən yüksək qiymətləndirilir və təqdir edilir. Bu çətin dövrdə hər kəsin əsl siması üzə çıxdı. Kim nəyə qadirdir,
kim ülkeni necə idarə eləyir, kim böhrana qarşı necə hərəkət eləyir, kim xalqı, cəmiyyəti səfərbər edə bilib, kim isə sadəcə olaraq xarici yardıma möhtəc qala-qala başqasından yardım diləyir. Ona görə bir daha biz göstərdik həm özümüzə, xalqımıza, həm bütün dünyaya ki, biz ləyaqətli ölkəyik. Bizim üçün milli maraqlar prioritet məsələdir. İnsanların sağlamlığı isə milli maraqlar arasında prioritet yerdədir. Və bugünkü açılış böyük rəmzi məna daşıyır. Birinci ona görə ki, 10 xəstəxana onlar işə düşəndən sonra əlavə 2000 çarpayı bizə verəcəkdir. Amma əsas odur ki, onu göstərir ki, qısa müddət ərzində biz bütün resursları səfərbər edib yüksək nailiyyətlərə nail ola bilmişik. Əlbəttə ki, həkimlərin fəaliyyətini bir daha qeyd etmək istərdim. Həkimlər doğrudan da böyük fədakarlıq, qəhrəmanlıq göstərir. Sizə bundan sonra da uğurlar arzulayıram. Amma xahiş edirəm ki, özünüzə də yaxşı baxın. Xəstələnməyin, həmişə də belə vətənpərvər, həmişə peşəkar və xalqı sevən insanlar kimi yaşayın və yaradın və insanlara tibbi xidmət göstərin. Sağ olun. Cənab Prezident, hörmətli Mehman xanım, təşəkkür edirik həm bizə yaradılan şəraitə, həm göstərilən diqqət qabiliyyətlərə. Məhz bunun nəticəsidir ki, həkimlərimiz yorulmadan gecə-gündüz fəaliyyət göstərilir. İcazənizlə təbibin infeksion xəstəliklər işçi qrupunun rəhbəri Vasif Əliyev və doktor Dünar Muradova bir neçə kəlmə söyləyəcəm. Möhtərəm Cənab Prezident, çox hörmətli Mehman xanım, ilk olaraq sizlərə minnətdarlığımı bildirmək istəyirəm ki, çox qısa zaman ərzində koronavirusla mübarizə çərçivəsində yeni modul tipli xəstəxanalar, hansı ki lazım imkanlarla olan modul tipli xəstəxanalar biz həkimlərin ixtiyarına verilir. Modul tipli xidmətin təşkilində xüsusi yer olan modul tipli xəstəxanalar həm günümüzdə, həm də gələcəkdə də xəstəliklərin idarə olunmasında, eləcə də müalicəsində daha çevik davranmamıza xidmət verəcəkdir. Pandemiya dövründə yeni klinika tibb müəssisəsinin açılması, orada ən müasir tibbi avadanlıqların quraşdırılması, xüsusilə də daha ağır koronaviruslu xəstəliklərin xidmət göstərmənin baxımından müstəsna rol oynadı. Onu da qeyd etmək istəyirəm ki, dövlətimiz tərəfindən xəstəxanaların tibbi ləvazimatlarla və dərmanlarla vaxtı-vaxtında təchizatı, texnoparkda tibbi maska istehsal edən fabrikin açılması biz həkimlərə daha etibarlı və daha adekvat xidmət göstərməmizə səbəb olmuşdur. Ümumdünya Səhiyyə Təşkilatının baş direktorunun sizə ünvanladığı təşəkkürü də sizin rəhbərliyiniz altında vermiş qərarların nə qədər doğru və zamanda olduğunu bir daha sübut edir. Bunun nəticəsidir ki, Azərbaycanın pandemiyada savaşda qazandığı uğuru dünya ölkələrində diqqətinə yayılmamışdır. Xalqımız bir daha əmin oldu ki, onun prezidenti və dövləti hər daim onun yanındadır və biz birlikdə virusla savaşdan qalib gələcəyik. Biz birlikdə güclüyük. Təşəkkür edirəm. Hörmətli cənab prezident, çox dəyərli Mehriban xanım. Biz dövlət proqramı çərçivəsində Türkiyədə tibbi təhsil almış gənc həkimlər olaraq ilk öncə bizə yaradılmış şəraitə və verilən tam dəstəyə görə sizə öz dərin təşəkkürümüzü bildiririk. Səhiyyəmiz adına zamanda verilən doğru qərarlar sayəsində artıq bu sahə öz töhfəsini göstərir. Belə ki, dövlət proqramı məzunları artıq pandemi ilə mübarizə komandasında aktiv iştirak edirlər. Və bu bütün görülən işlər, verilən sizin dəstəyinizlə səhiyyəmizin inkişafına səbəb olur ki, hal-hazırda xarici ölkələrdə bizim kimi təhsil almaqda olan və çalışan gənc həkimlərimizin də vətənimizə dönüb və xalqımıza xidmət göstərməsi üçün ən önəmli bir stimuldur. Koronavirusla mübarizənin gücləndirilməsi üçün təşkil olunan bu modul tipli xəstəxanaların yaradılması da bizə yoluxmuş xəstələrimizə daha yaxşı xidmət göstərməmiz üçün bir şərait yaradır. Eyni zamanda bu xəstəxanaların təşkili də daha güclü səfərbərlik əlamətlərini bizə göstərəcəkdir. Bütün bu yolda, şərəfli çətin yolda bizə verilən dəstəyiniz üçün sizə çox təşəkkürümüzü bildiririk və sizə ölkəmiz adına ən dəyərli şəkildə, ən gözəl şəkildə xidmət göstərəcəyimizi əmin etmək istəyirik. Çox sağ olun. Sağ olun. Sizə uğurlar bir daha. Sağ olun. Həkimləri bir daha alqışlayaq. Sizin simanızda bütün Azərbaycan həkimlərinə. Hoş olsun.